Füzuli rayonunda yarışmış yani daha Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamına uyğun olaraq Nazirlik tərəfindən Qarabağ müharibəsi əhalileri və şəhid əhalileri mənzillərlə fərdi evlərə təmin olunur. Bugün daha 19 nəfər fərdi evlə təmin olunur. Onlardan 5-i Füzuli rayonu, 10-u İmişli rayonu, 4-ü isə Ağdam rayonundadır. Füzuli rayonunda daha 4 nəfərin də fərdi evin tikintisi davam etdirilir. Bugünə kimi artıq 598 nəfər mənzillərlə fərdi evlərə təmin olunmuşdur. Bugün əlavə 19 nəfər. İlin sonuna kimi 1500 nəfər mənzillərlə və fərdi evlərlə təmin olunacaq. Onlardan 700 nəfəri mənzillə, 800 nəfəri fərdi evdir. Bütün bölgələrdə fərdi evlərin tikintisi başlanılıb artıq yekunlaşma mərhələsindədir və növbəliklə demək olar ki, hər gün vətəndaşların istifadəsinə veriləcək. Mən özüm Qarabağ əhaliyəm, müharibə veteranıyam. Birbaşa prezidentimizin sərəncamıdır və onun tapşırığı da altında bizə mənzil bəxş elədi. Bu gün sevincimizin həddi hüdudu yoxdur. Allah prezidentimizə can sağlığı versin. Daima biz Qarabağ əhalileri bu müharibə veteranları nəzarət altında saxlayır. 5 nəfəri qayın eləyir, 2 otaqlı evdir, hər bir şəraitim var, hər bir şəraiti qurublar. Sağ olsun dövlətimiz.